Mehriban Şamxalı ittiham etdi. Şamxalın cavabı nə olacaq? Keçmiş cütlük üz-üzə gələcəkmi? Kimdir haqlı? Davam edirik. İndi Qədəbəyə də biz adam göndərmişik bu məsələ ilə bağlı. Yəqin ki, aha, hadisə yerinə çatacaq və oradan da canlı bağlantımızı eləyəcəkdir. Mehriban, Şamxal gəldi studiyamızdadır. Dəvət edirəm. Və Şamxal gəldi studiyamıza. Şamxal, xoş gəldiniz. Mikrofonu götürün. Mehriban, niyə qalxdınız oradan? 7 il onun yanında otururdun da. Nə oldu birdən-birə? Hə? Məlikə xanım, deməli bir xatırlatma verim ki, siz də biləsiniz. Bizim Mehriban xanımla 7 il evli olublar Şamxal. Və sonra boşanıblar. Mehriban xanımın dediyinə görə Şamxal münasibət saxladığı bütün xanımlardan onun dediyinə görə, bunu mən demirəm, o deyir. Münasibət saxladığı xanımlarla söhbət edirmiş, telefona qoşub bunun yanında gəlib deyirmiş ki, qulaq as. Sonra alçaldırmış, psixoloji belə deyək də baskılar edirmiş evdə. Nəhayət ki, Mehriban xanım dözməyib, ayrılıb. Ayrılandan sonra qanunla uşaq verilib Mehriban xanıma. Daha sonra isə Mehriban xanım axtarışa verilibdir, bildiyim qədərilə. Çünki 9 ay bu adam axtarışda olub ki, uşaqla görüşsün Şamxal. Daha sonra isə, bu da Şamxalın dediyinə görədir, daha sonra isə icraçı gəlir Mehriban xanım evdə olmayanda Məhəbbət xanımdan, Mehriban xanımın anasından və atasından uşağı alır, götürür aparır Şamxalın yanına və 2 aydır ki, Mehriban öz uşağını görmür. Hansı ki, qanunla uşaq Mehribanda verilibdir. Anada qalmalıdır. Anada qalmalıdır, qanunla belədir. Hələ növbəti məhkəmələrin qərarı yoxdur ortada, biz bildiyimiz qədərilə. Doğrudan mı Şamxal siz belə eləyirdiniz? Başqa-başqa xanımlar... Zərməli, mən salaq verirəm hər şəhəsə ayrı-ayrılıqda. Belə indi şirin yalanla kiminizə qəlbinə yol tapmaq ardısa bir normal hərəkət deyil. Yox, o bizim qəlbimizə heç deyil. Qaldı ikinci tərəfdən... Kim öz taqsını deyər ki, mən eləmişəm o şeyi? İkinci tərəfdən, Zərməli, boşanma səbəbi mən. Boşanmanı mən eləmişəm, yəni onluq bir şey olmuyor, ərzəni mən vermişəm, müşti məhkəməsində. Niyə? Övladınız səbəbi var, səbəbsiz... Gözəl bir balanız var idi, ailəniz var idi. Zahar müəllim, səbəbsiz heç bir şey olmur, yəni hər bir şeyin səbəbi var. O səbəbdən, indi səbəbdəki məhkəmə, müşti məhkəməsində o səbəbin hamısı var, bütün danlılar var. Qaldı uşaq məsələsinə gələndə, uşaq məsələsinə gələndə... Yəni belə ciddi səbəb? Ona qorudu həmişə mən, yəni, yətdə gəlib çıxıb. İndi qaldı ki, uşaq görüşünə 9 ay aliment ödəyə-ödəyə 9 ay uşağımla mən görüşümü təmin eləməyib. İcraçı zəng elədi ki, halda da telefon açmayıblar. Mən zəng eləmişəm bir neçə dəfələrlə, öz uşağımla təmasda olmaqla bağlı Azərseldən səs yazısında çıxartdırmağa libov verəmək vaxt var da hazır ola bilərik. Atasından təqqirani sözlər valideynlərimə qarşı böyük nəlayıq sözlər eşitmişəm. Yəni, ona bir üzə verməmişəm, mən istəməmişəm. Yəni, o şeyin dalicət qeydim. Yəni, onlar faktiki olan bir şeydir. Mən yalan danışmıram. Mən yalana ehtiyac yoxdur. Oralı araşdırılanda mən şey burada yaxşı vəziyyətdə qalmaram. Dinləmə qabiliyyətimiz olsun. Hələ ki, söz mənə bilib. Mən fikrim çatırım. Sən dönə danışmışsan, mən zəng edib nəsə reaksiya verməmişəm. Sən ancaq artıq əski çox danışdın. Taşdır biraz.
da uşaq məsələsinə cavab verim. 9 ay bu adam axtarışda olub. O axtarış gəlib bunu Ədliyyə Nazirliyinə mən şikayət verəndən sonra İmişli rayon polis bölməsi gəlib bunu götürüb, aparıb bir gecədə bölmədə qalıb, bir gecə gəlib icraya. İcrada bunun dilindən izahat alınıb. Sonra 3-4 dəfə uşağı 3-4 həftə götürdüm. Götürəndə uşaq narazılıq elədi. Uşaq dedi ki, mən ata getmirəm. Aha, uşağınız istəmirdi. Uşaq qayıtmaq istəmir, uşağı məcbur gətirirəm. Zəng elədim, İmişli rayonunda icra məmuru var, Ramin Paşayev. Raminə bildirdim ki, Ramin, uşağı gətirmişəm, uşağın qayıtmağında çətinlik çəkirəm. Valideynim də mən qururum yol vermir. Ağrı keçirdirəm. Bu uşağı ki, kimsə incidirsə, demək bu araşdırılmalıdır. İncidirlərmi uşağı? Bəli, uşaq qayıtmır. Uşağın qayıtma səbəbi də... Nə edirlər? Babası tərəfdən döyülüb, anası tərəfdən döyülüb, dayısı tərəfdən döyülüb. Uşağın video kadrı da var dayı. Döyülmə? Danışdırıb çəkmişəm. Aha. Çəkmişəm, uşaq, atam, mənim atamın 60 yaşı var. Burada götürüb mən kiraya qalırdım şəhərdə, işimlə bağlı. Uşağı götürüb altı bazar yanımda saxlayırdım. Uşağı qaytara bilmirdim. Dədəm zəng elirdi, oradan yalvarırdı ki, Nihat bu həftədə get. Gələn həftə icraya deyək, polisə deyək, məhkəməyə deyək, bir şey fikirləşəcəksən barəndə. Uşaq ağlayır, uşaq getmir ora. Bunu Binəqədi rayonun icrası, oradan imişdi bir icrası pis oldu. Aldılar, yaşayış yerindən ərzə aldılar, verdilər. Verdilər Binəqədi rayonuna. Binəqədi rayonunda 2 ay bu axtarışda oldu yenə. 2 ay. Bu axtarışda deyəndə ki, o qaçıb gizlənirdimi ki? Uşağı gətirmirdi, çağırışa gəlmirdi. Uşağın qanını gətirdi. Amma ünvanı bilirdiniz də, niyə axtarışa verdilər ki? Bəli, ünvanı mən gedə bilmərəm axı, onun icrası yoxdur. Bəs niyə axtarışa verilir ki, adam yeri bəllidir də? Gəlmir də, uşağı gətirmir. Gəlmir qapısına gedin də. Gəlmir qapısına gedin də, axtarışa niyə verirsiniz ki? Adam evində də axı. Gündə bir yer dəyişirlər, səyyarə gəzirlər, mən hardan tapım? Necə gəzirlər? Mən onda gərək sizsiz ya sizdən bir nömrə açan yoxdur, axı mədiyən yoxdur ki, nə var, nə yox. Mən düşüb qapı-qapı uşaq gəzməliyəm. Qardaş, sən ünvanı tanımırsan. Ünvanı gündə bunlar 3 aydan bir yer dəyişir. Mən düşüb doğrudan dəyişir. Qapı-qapı gəzməliyəm. Mən bunları tanıyandan 5 dənə yer dəyişiblər. Mən faktiki tanıyandan adlandan saya bilərəm. 5 dənə yer dəyişiblər. Biz neçə evdə qalırıq. Qonşulardan soruşula bilər. 5 dənə ev dəyişiblər. Mən faktiki istəyirsiniz sayım. Ən son nə zaman dəyişiblər evləri? Ən son bir ardıcı 7 ay bundan əvvəl biz ora çatıb uşaqla görüşəndə qərar əlimizdə. Bunlar qazı ilə yükün vurub qaçırdılar harasa. Atası ilə nəsə aralarında söz söhbət olmuşdu, gedirlər. Mən düşüb səyyarə gündə gündə uşaq gəzməliyəm. Mən valideyn ilə. Siz niyə boşandınız bu xanımla? Səbəbi var da, səbəbi bilmişdir, onun məhkəməsindən zəng eləyib zatın soruşar. Nə yazılıb ki orada səbəb? Dönd var da müəyyən səbəb. Məhkəmədə mən gətirə bilmərəm. Mən istəmirəm, Zahir Məlik, burada çox şey açıqlansın. Yəni lazım olsa mən sizə o sübutları da verərəm, təqdim eləməyə. Yəni sübutları apellyasiyada verdin, işə yaramadı. Qaldı ikinci tərəfdən, icra məmuru da, Zahir müəllim, bu axtarışda olan vaxtı, bunlar tərəfdən icra məmuruna 3-4 dəfə zəng gedib ki, bu axtarışı götür, bunun dilindən bir dəfə izahat alınmışdı. Ki, bu axtarışı götür, bu səfər axtarış olsa, buna ya cərimə kəsilirdi, ya həbs düşürdü. İkinci dəfə izahat alınmışdı. Buradan icraçıya mən zəng elədim, icraçı məni çağırdı. Getdim, icraçının maşından getdik bunların həyətinə. Bu evdə ol-ola elə bildi icraçımını aparmağa gəlib. Axtarışdı idi axı. Aha. Bu qaçdı gizləndi. Ayın 30-cu günü, mart ayının 30-cu günü. Anası ilə telefonda izlədim. Faiq Əkbərov icra məmurunu dünüb o qanuni şəkildə işini aparan bir adamdır. Yəni mən ona yerlə göyə qədər razıyam. Binəqədi icrasından. Götürdü. Uşağı oradan atasının, anasının razılığı ilə. Lic bu axtarışdan götürülsün. İkinci bir tərəfdən də, ondan da qabaq, uşağın qayıtmamaq səbəbini Faiq müəllimə də bildirəndə, icra məmuruna. Çağırdılar 3-4 nəfər icraçının iştirakı ilə, uşaqla profilaktik söhbət elədilər. Video görüntü ilə, zadla, axırıncı dəfədə, may ayının 7-ci günü olub axırıncı dəfə. İcraçı bunu da çağırdı, məni 3 dəfə rayondan gətirdir, 250 km yolu durub gəlmişəm. Bir yaxşı, bir şey deyim sizə, Şamxal, siz danışırsınız belə. Yəni bu uşağın anası da odur da. Bilirəm. Yəni bu uşağı siz belə çıxır ki, heç vermək istəmirsiniz, göstərmək istəmirsiniz. Belə vermək, onun səbəbləri var ki, belə, bəli, o çoxdan verilməli deyordu. Niyə də, səbəbi nədir? Var da, onun səbəbi var, müəllim. Qardaş, səbəb nədir? Bir ana uşaqla nəyə görə görüşməməlidir? Ünsiyyət söhbəti var, Zahir müəllim. O olan şeyləri, yəni mən açıb ağartmaq çox istəmirəm. Gezmişəm, o söhbətlər mənim 2 ildir o şeyin dalıca qaçmaqdan yorulmuşam, valla. O məhkəmə, bu məhkəmə, əlç, ora pis oldu, verirlər başqa yerə. Uşaq nə oldu, bir gündə dəyişdi, mənə bağlandı, 2 ildə bunlardan imtina elədi. Gör, uşağa nə qədər işkəncə veriblərsə bunlar. Sübut eləməsən, səni tutturacam. Sübut eləməsən. Mənim telefonumda var kadrlar. Baxın, orqanlar baxın.
Telefonumda var, mən sübutla danışıram. Qanunsuz əsasız danışmıram. Sübutla danışsan, evimdə idi. 40 dəqiqə məhkəmə getdi. Məhkəmən də hakimi Ülvi Tərlan Nüsrətov olub. Uşaq deyir ki, mənə nəyinirdilər məsələn? Uşaq deyir, mənə döyürlər, incidirlər, mən ora getmirəm. Nə üstə döyürlər? Deyirəm, nadicilik eləyirsən, deyir yox. Uşaq neçə yaşındadır? 8 yaşında. 8 yaşına keçir. 8 yaşından keçir. 7 yaşından da uşağa öz sözünü deməyə haqqı hüquq verirlər. 10 yaşından verilir. Mən vəkilim. Sizin qanunda, imişli qanunda 8 yaşında verilir. O qərar dəyişib qanun, mən bildiyimə görə. Bir saniyə, bir balaca. Məki xanım, nəsə demək istəyirdiniz mikrofonu? Mən belə başa düşdüm ki, əvvəla ilk danışıqdan başa düşdüm. Və ola bilər ki, siz kimlərləsə danışmışsınız. Xanımdır da, hər bir insanın qəlbi var, ürəyi var. Yəni, bir ailədə, lap tutaq ki, kimlərləsə danışmışsınız. Əgər xanımınızın yanında onu bir ruzə verirsinizsə, o da insandır da, o da inciyə bilər, qəlbi küsə bilər, nəsə bir evdə söz-söhbət bunun üstünə yarana bilər. İkinci uşaq məsələsinə gəldiyi də. Uşaq əgər orada deyirsiniz ki, itkin düşdü, nə bilim, axtarışa verdik. Bu sizin evladınızın anasıdır. Birinci ona görə hörmət eləməlisiniz. Evladınızın qanı anasıdır. İkinci də ki, qaçıb xaricə gedmədi ki, sən bunun telefon var, zəng eləyə bilərdin. İnsandır da, lap tutaq ki, kvartirant qalırlarsa, lap dəyişə də bilər, bir ildən bir, altı aydan bir dəyişə də bilər. Siz nə vaxt getdiniz, onun qapısına gəlməyibmi ki, uşağı ver, iki saat aparım, gəzdirim. Bu qayda qanunla belə olur da, və yaxud da bir gün bizdə qalır. Oxuduğu məktəbdən sual verin, Zaur müəllim, xəbəri var. Müəllimimiz sizi tanıyır, məktəbin tanıyır, dəfələrlə demişəm, gəl. Sizin sualə mən istəyirsiniz, cavabımı vurgulayam. Mən də tamamlayırım fikrimi. Yəni, o mənada uşağı götürəb və deyirsiniz ki, o məni təqdir elədi. Yəqin ki, siz də bir-birimizin arasında elə efir vasitə, canlı yayımda elə siz deyirsiniz, o sizə deyir, o sizə... Yəni, o öz başına dəli kimi durub söyməz də adamı. Yəqin ki, səbəb var ki... Bəli, Şamxal, bax, necə ailə qurmuşsunuz? Mənə bunu danışa bilərsən. Necəliyi bir öfküz var mənim. Bunlar Sultəpə qəsəbəsində kiraya qalırdı. Yəni, istəmişsiniz də bu xanımı? İstəmək belə olub ki, mənim bacım gündən bir həyətdə kiraya qalırdılar. Mən orada gəl ged eləyirdim. Gəlib getdiyim vaxtda bacım dedi ki, qaqa, bunu belə də, yəni... Evlənmək olar bu xanımı? Evlənmək olar. Və evləndiniz də? Biz də belə elçi gəldilər, mamacil, papacil, elçi gəldi, aldıq. Yəni, gel adətindən də qayda qanına. Biz elə getdiyim üçüncü günüdür ki, vuruldum, döyüldüm, söyüldüm. Zahir müəllim, o şey bizim həyatımızda yaşanmayıb. Tək Allah şahiddir. Deyir o, məhkəmə o məhkəmədir ki, şahid Allah olan. Ona tək Allah şahiddir. Qaldı ikinci bir tərəfdən. Mən 2007-ci ildən bir dənə nömrəm var, onu işlədirəm. O nömrəni durun münazirəsi elədən maraqlanın. Görün onun nə qədər səs yazısı, danışıq yazısı var, hamısını çıxartdırın. Amma mən 2 dənə nömrə deyəcəm, o onda səs yazısın, WhatsApp yazışmasın, məhkəməlik eləsin, çıxartdıracam. Kimin nömrəsidir? O nömrə kimin nömrəsidir? 2 dənə işdək nömrə olub da. Orada bir şey səhər şey adın olacaq kimin nömrəsidir. Yox, o nömrələr kiminkidir? İşdədə biri mənim adım olub, biri mamamın adını olub. Aha. Onda ikisində bu adam işlədim. Onda ikisində çıxartdırmağa məhkəmə eləyəsinizsə, mən də verim. Görək, burada düz kimdir, səhv kimdir. Mən qanunsuz qaydası, heç bir şey istəmirəm. Siz nə vaxtdan bildiniz? Mən belə başa düşdüm ki, siz onun yazışmalarını tutmuşsunuz. Bəli, bəli, faktla. Yazışdığı müddətdə profildə anasının şəkili, ayrı-ayrı vaxtlarda. Özünün gəlinliyi, mən ucaq bunu açıb ağartmaq istəmirdim. Bizim kətdə, tək bizim kətdə 4000 adam var. Özüm də Azərbaycanın 72 rayonu var. Elalim səni də tanıyır, məni də tanıyır. 70-indən mənim dostum tanışım var, Zahir Məlim. Mən qonşularım qazeli tutub bura gəlmək istəyir. Mən hamısıyım, mən xətir örmət var, dost var, tanış var. Adam bu həddə gəlib çıxmış, özləri istədi çıxmağın, valla. Mən bu həddə gətirib çıxartmaq istəmirdim. Mən onu gözlədim ki, bir şey açıb ağartmadı. Özüm bu şeyi gözlədim ki, uşaq yaşa həddinə gəlsin. Uşaq mən bilirdim, bunları istəmir. Uşaq körpəliyindən onu anam saxlayıb, onu çətinlikdən anam çəkib. And olsun Allah, tək Allah şahiddir. Zahir müəllim, onlar bir sözdür. Mən İmişli rayonu Qızılkənd kəndindənəm. Kəndimizdə 700 ev var, 4000 əhali var. Girin kəndin bu başından soruşun. Deyənən atası, anası, mənim özümü. Soruşun, gör bir adam. Kəndin sakinləri səni qumarqas kimi tanıyır. Kəndin bir adam, mənim adım, mənim əleyhimə. Desə ki, onun hansısa bir səhv, nöqsanın deyirsəsizə, and olsun Allahın hansı cəzanı desə çəkməyə hazıram. Mən belə başa düşdüm ki, sizin ailəniz sadəcə olaraq şübhələrə görə dağılıbdır. Bəli, bəli. Bu şeylərə görə dağılıbdır. Boşanmanı o veribdir. Mən vermişəm, Zahir müəllim. Boşanmanı o verib? O boşanmanı o veribdir verməyinə, amma söhbət dediyim kimi mübahisəmiz o şey üstə düşübdür. Mən onu görmüşəm, tutmuşam, üzr istəyirəm, yəni deyirəm, hamilə vaxtı olmuşam. Hamilə idimsə, bəs yaxşı uşaq haradan idi, mən elə əməlim var idisə, sən məni tutmuşdun. Üçü ya da dördü.
bu məni döyüb, bu adam işgəncə verib, hansısa pozxona görə, küçə qadınına görə, ölümünə, ağzıma təsəvvür elə bir udum su da verməyiblər. Hətta anası indi məni hal-hazırda efirdən izləyir. Anası vur da, vur öldür, atasının elə imkanı yoxdur axı, bunu şey eləyəcək, örtbastır olunacaq da bu, ekspert elə, filan elə, kimin ağlına gələr, qoy ölsün. Zahir bu kişi də döyüb məni, öldürüb. Zahir müəllim, o qədər xırtdaya yığılmışam ki, 3-ü 4-ü mənim dinə o şeyə zəngim düşübdü 102 xidmətinə. Kömək istəmişəm onlardan ki, üzr həyatıma qəsd olunur, məhz o zəngim orada düşür. Araşdırıla bilər hər şey. Burada bilirəm, efirə çıxıramsa, başım aşağı olsa efirə gəlmərəm. Başım dikdir ki, bu günləri burada oturmuşam. Həm qardaşım sayəsində